Salam, hər vaxtınız xeyir. Kanal 13 internet televiziyası efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız publisist, yazar Elnur Aslanbəylidir. Elnur bəy, xoş gəlmisiniz. Studiyamıza salamlayırıq sizi. Elnur bəylə biz cəmiyyətdə olan ab-hava barədə müzakirə aparacaq. Elnur bəy, gərgin bir həftə geride koymuş olduk. Ümumiyyətlə, aprelin əvvəlindən bugünlərə qədər çox gərgin günlər keçirdik. Və siz nələr müşahidə etdiniz bu dönəmdə? Yəni, cəmiyyət müstəvisində. Açığı, təbii ki, biz aprelin əvvəlində baş verən hadisələrin pərdə arxası haqqında heç nə bilmirik. Doğru. Niyə indi sualı? Açıq. Nə üçün sualı? Yəni, bütün bu cür bir çox suallar var və yəqin ki, biz bu sualların cavabını tədricən öyrənəcəyik. Amma artıq indidən müəyyən mülahizələr yürütmək mümkündür. Amma bir neçə not var ki, onu xüsusi qeyd eləməyə dəyər. Birinci, hadisələrin pərdə arxasının nə olmasından asılı olmayaraq. Bir daha subut olundu ki, Azərbaycan cəmiyyətini bir nöqtədə birləşdirəcək yeganə məsələ Azərbaycan ərazi bütövlüyü məsələsidir. Yəni, bundan qeyri məsələlərdə çox təəssüf ki, Azərbaycan cəmiyyətinin bir olma imkanları demək olar ki, sıfıra bərabərdir. Yəni, tutaq ki, demokratiya Azərbaycanın gələcəyi hüquq və azadlıqlar məsələlərində Azərbaycan cəmiyyəti eyni həssaslığı, eyni birliyi, eyni fəallığı çox təəssüf göstərə bilmir. Amma hər halda bunun özünə də bir qədər, belə deyək, şükür eləmək lazımdır. İkinci müşahidə olunan məsələ bundan ibarətdir ki, bizim cəmiyyətin müəyyən əslində toplumu yönləndirməli olan kəsimləri ki, var. Çox təəssüf ki, onlar 50-ci məqamlarda soyuq başınan, ayıq başınan, ayıq gözünən məsələlərə yanaşma imkanlarını itirirlər. Məsələn, mən elə bir politoloq açıqlaması oxumadım ki, bu keçən müddət ərzində. Məsələn, o avtobustakı bir Fatma Nisənin, küçədəki bir Məmməd Ağanın, çayxanadakı bir Hüseyin Balanın dediklərindən çox fərqli olsun. Yəni, 3 aşağı, 5 yuxarı. Bizim politoloq kimi qəbillədiyimiz adamlar eyni fikirləri, eyni mülahizələri, eyni leksikonu, eyni tonu istifadə elədilər. Bu, Azərbaycan cəmiyyətindəki, daha doğrusu bizim Azərbaycan mətbuatından tanıdığımız hərbi ekspertlərə də aiddir. Bu, bizim siyasi ekspert kimi tanıdığımız adamlara da aiddir. Bu, bizim, belə deyək, cəmiyyətin çox pasiyonar insanları kimi tanıdığımız adamların bir çox böyük qisminə da aiddir. Bilirsiniz, elə insanlar var, elə bir təbəqə var ki, onlar cəmiyyəti ən bütün müxtəlif situasiyalarda toparlamalıdırlar. Amma, məsələn, mən hələ də bilmirəm ki, bu qədər yüksək eyforiya yaratmaq nəyə lazımdır? Bu qədər yüksək eyforiya yaratdıqdan sonra birdən-birə cəmiyyətin bütün, belə deyək, o həvəsini, ruhunu qırmaq nəyə lazımdır? Yəni, açıq görünək, açıq göstərək, o adamlar ki, vardı artıq tamam başqa əhval-ruhiyyədə yazırdılar, bugün Şuşadayıq, Sabahxancı. Yəni, o adamların bugün böyük dəhşətli bir xəyal qırıqlıqları var içərisində. Yəni, ona görə də əslində bu subut elədi ki, bu məsələ subut elədi ki, Azərbaycan cəmiyyətinin çox daha hazırlıqlı insanlara ehtiyacı var. Və bizim çox təəssüf ki, bu sahədə, bu sahədən xeyli kasat cəmiyyəti və bu mənədə də Azərbaycan cəmiyyətinin daha modern, daha mədəni, daha sivil inkişafı hələ xeyli uzaqda görünür bu cür hazırlıqla. Və üçüncü bir məqamda deyim, onu yekunlaşdıraq. Hadisələrin haradan, niyə, nə üçün başlamasından asılı olmayaraq.
Bugün Oktay Əsədovundan açıqlamasını bayaq gördüm. Deyir ki, bu müharibə deyildi, bu təxribata bir cavabıdır. Nə olmasına asılı olmayaraq, bir məqam özünü bir daha təsdiqini tapdı. Sadə, sıravı Azərbaycanlı torpaq üçün yenə də hər şeyə rəğmən ölməyə hazırdır, hətta ölməyə hazırdır. Amma çox təəssüf ki, cəmiyyətin bu, Azərbaycan toplumunun bu cür həssaslıqlarını kimlərsə, nəyə görəsə tamam fərqli məqsədlər üçün istifadə edirlər. Emir Bey, politologlar, hərbi ekspertlər barəsində dediniz ki, fərqlənmirdi onların dedikləri adi bir vətəndaşdan, amma politologların da, hərbi ekspertlərin də, elə jurnalistlərin də bildikləri odur ki, yəni onlar bu proqnozları nəyə əsasən verirlər? Adətən oxuduqlarına, bildiklərinə əsasən verirdilər. Və bu ərəfədə oxumağa, bilməyə bir şey yox idi. Çünki hesabat verilmirdi, çünki məlumatlar verilmirdi. Doğru məlumat verilmirdi. Hamı belə deyək də, çaşbaş vəziyyətdə qalmışdı. O, sizin dediyiniz, o qoyduğunuz suallar vardı. Onlar hamı üçün açıq vəziyyətdə qalmışdı. Yəni, bu hesabat məsələsinə toxunaq. Niyə məlumat verilmir? Niyə baş verdiyi barəsində məlumat sızdırılmır cəmiyyətə? Bu, Azərbaycanın ən böyük problemlərindən biridir. Azərbaycan hesabatlılıq dərəcəsi sıfırın altında olan bir ölkədir. Yəni, istənilən mövzuda bu belədir. Yəni, biz elə bir mövzu yoxdur ki, orada çox sərbəst istədiyimiz informasiyanı alaq. Kəmran bəy, mən bu mətbuatda çalışmağa mədəniyyət müxbiri kimi başlamışam. Siz təsəvvür edin. Mən Hacı Baba Bağırovdan, qəbrin nurla da olsun, rəhmətə gedim. Bəli. Hacı Baba Bağırovdan Muskomediyanın direktoru idi. Sadə bir, mən ondan soruşmurdum, tamaşalar filan filan. Ta ki, mən teatrların araşdırma aparırdım, ümumi maddi durumu filanı, onların necə maliyyələşdirdiyin, tamaşaların repertuarları necə mənəşdirdiyin, daha doğrusu pərdə arxası məqamlarını. Mən bir dənə Azərbaycanda teatr rəhbərindən məlumat aldığımı xatırlayamıram. Və hətta Hacı Baba Bağırovun tutaq ki, mənim haqqımda belə deyək, hər şeyi bir çox hallarda hətta əndəzən aşan açıqlamalarını da xatırıram o vaxtlar Ədalət qəzetində. Yəni, nə edin, bu Azərbaycanda hətta inanın, Azərbaycanda bir dənə, məsələn, bu Reyazat hesabat verirlər. Məsələn, burunlarını harada, nə vaxt əməliyyət edirlər. Bir dənə bu, yəni Azərbaycanda bütün bundan kənardakı heç bir ciddi məsələdə, nə iqtisadi məsələlərdə, nə siyasi məsələlərdə, nə hərbi məsələlərdə. Heç bir halında informasiya almaq mümkün deyil. Azərbaycan hesabatlılıq sıfırın altında olduğu bir ölkədir və qalmışdı bu cür halda hansısa bir informasiya əldə eləmək. Yəni, mən buna çox təbii baxıram, bu reallığımızdır. Amma burada bir məqam var. Biz balaca bir ölkədə yaşayırıq. Bu ölkənin bu başından, o başından arasında olan məsafə məlumdur. Yəni, bu ölkədə az qala. Sosial şəbəkələr dövr, internet dövründə da cıqal hamamı tanıyır. Bəli. Yəni, əslində, bir çox hadisələrin birinci-ikinci günündən sonra artıq müəyyən hər kəsə informasiyalar gəlirdi. Nə baş verdi, nə baş verir, necə baş verir, təxminən bəlli idi. Ona baxmayaraq, yenə də o eyforiya davam elətdirildi. Mən o eyforiyanın məqsəddə olduğunu düşünürəm. Çünki bir az da bəlkə Azərbaycan cəmiyyətinin psixoloji olaraq da kimlərsə sındırmaq istədilər. Amma burada bir məqam var. Biz bir nöqtədə artıq 30 ildir bu hadisələr, bu problemi yaşayırıq biz. 30 ildir. 30 ilin sonunda əgər Azərbaycanda hələ də çox nəhəng bir kəsim, mütləq bir çoxluq bu münaqişənin əslində, real yaradısının kimliyi barədə qəti bir qənaiyyətə sahib deyilsə, bu Azərbaycan cəmiyyətinin çox böyük problemidir. Belədirmi vəziyyət? Ya, açıq göründü. Yəni, bir məsələ var. Tutaq ki, illərlə eyni məsələdə bir çoxlarımız üç aşağı, beş yuxarı eyni fikri düşünürük. Problemin qaynağı Rusiyadır. Problemin həll yolu da, birinci, Rusiyanın hazır ki, o şovinist, imperialist mahiyyətinin dəyişməsindən,
İki, münaqişə tərəflərinin hər ikisinin demokratik cəmiyyətlərə qovuşmasından keçir. Məsələn, Ermənistanda təbii ki 5-6 nəfər ola bilər var. 15-20 nəfər də ola bilər var. Amma Ermənistan cəmiyyəti böyük çoxluq etibarından başa düşməsə ki, 21-ci əsrdə bir başqa ölkənin torpağına göz dikmək, iddia eləmək sadəcə olaraq rəzillikdir. Biabırçılıqdır. Yəni 21-ci əsrdə bir başqasından torpaq tələb eləmək, bir başqasına ərazi iddiası irəli sürmək, yəni bu yəni heç bir sağlam anlayışa, heç bir sağlam məntiqə sığmır. Ermənistan cəmiyyəti bunu başa düşmək, Ermənistan cəmiyyətinin bunu başa düşməsi üçün Ermənistan cəmiyyətinin sivilləşməsi lazımdır. Ermənistan cəmiyyətinin modernləşməsi lazımdır. Ermənistan cəmiyyətinin demokratikləşməsi lazımdır. Və yaxud biz qəbul, bəli, bizim tutaq ki, minlərlə insan öldürülüb, minlərlə ailə faciəsi, insan faciəsi yaşamışıq. Amma biz də artıq elə bir mərhələ gəlib çatmalıdır ki, başa düşək ki, torpaqların hansı yolundan azad edilməsindən asılı olmayaraq. Birincisi, Azərbaycanda legitim xalqın iradəsini, milli iradəni ifadə edən hakimiyyət, demokratik institutlar olmalıdır. Biz dünyada əgər Azərbaycanın bu məsələdə haqqlı olduğuna şübhə eləyən tərəflər, dairələr varsa, onları dinandırmalıyıq ki, biz bu ölkədə hətta Azərbaycana qarşı hansı separatist əməllərin içərisində olmağa başlayaraq, bütün hər bir Dağlıq Qarabağda yaşayan hər bir ermanının varlığına, can və mal güvənliyinə təminat verir. Bu cür bir mühiti yaratmasaq və ümumiyyətlə, iki toplum başa düşməsə ki, yəni biz indi nə edəcəyik? Ermənistan götürüb başqa bir coğrafiya aparıb qoymaq mümkündür. Məsələn, yaxud biz buradan torpağımızı götürək, gedək bir başqa yerdə, yəni bu da mümkün deyil. Bu mümkün olmadığına görə bircə yaşayış məcburiyyəti var. Yəni bu artıq məcburiyyətdir. Burada indi nə ortaya çıxır? Burada ortaya çıxan odur ki, münaqişə köklü və davamlı, belə deyək, ədalətli, köklü və daimi həll olunmalıdır. Yəni bugün ateşkəs 10 il, 15 il, baxaq görək sonra nə olur. Yəni bu şəkildə münaqişənin həlli imkanı yoxdur. Bunun mənim düşündüyüm, yəni təsəvvür elədiyim bu həll yolu da sadəcə olaraq, yenə deyirəm, birinci münaqişənin əsas körüksüsünün artıq modern dünya standartlarını qəbul eləməsindən keçir. Baxın, Rusiyanın bu cür dünyaya, regiona, yaxın və uzaq qonşularına bu cür münasibəti qaldıqca, onları özünün forpostu, qapazaltısı kimi görməyə davam elədikcə, bu problemin köklü və ədalətli həlli yoxdur. İkincisi, iki ölkənin də toplumlarındakı, ölkələrindəki köklü siyasi problemlər həll olunmadığı müddətcə də bu iki toplumun münaqişəyə həqiq mənada, səmmədə artıq bu bitsin, artıq bu tükənsin. Ermənilər artıq başa düşsünlər ki, bu cür dünya artıq başqa bir, tamam başqa, fərqli bir çağda yaşayır və bu çağda bir başqa ölkəyə torpaq iddiası sürmək doğru deyil. Azərbaycan cəmiyyətində də artıq hər kəs hər şeyə rəğmən qəbul eləməyə başlasın ki, biz məcburuq artıq bir yerdə yaşamağa. Yəni, 100 illik müharibə eləyən ölkələr belə. Amma bu təbliğat getməyib Azərbaycanda. Mən başa düşürəm, bu cür təbliğatı aparmaq əslində çətin məsələdir. Çünki çətin məsələdir nəyə görə? İnsanlar, baxın, artıq məsələn 100-ə yaxın bir itkidən danışırıq. Yəni, bu 100-ə yaxın bir itkidən sonra vermiş bir cəmiyyətdə. Yəni, bu 100 gözü yaşlı ana deməkdir. Bu 100 sınıxmış, içi göynəyən ata deməkdir. 100 sevgili, 100 həyat yoldaşı, nə qədər övlad deməkdir. Yəni, bu nə qədər böyük bir, hələ bundan əvvəlki itkilərdə təbii ki, öz yerində. Yəni, belə bir mühitin içərisində təbii ki, bunları demək ağırlıdır və sancılıdır. Amma bir məsələ var, əgər bu münaqişənin həllinə də, yenə deyək,
həllinə də istəyir bu hərbi yol olsun, istəyir digər yolları olsun falan. Bunun dəxli yoxdur. Qərar veriləcəksə bunu artıq toplumlar öz iradələrlə verməlidirlər. Yani Azərbaycan toplumu öz iradəsindən qərar verməlidir. İndi mən sizə bir söz soruşum. Əgər bir gün ayın birində başladı, ikisində başladı, beşində qərar ateşkəs olsun. Yəni bu ateşkəs qərarını vermə iradəsi Azərbaycan xalqında olsaydı, siz ateşkəs İnanırsınız mı ateşkəs qərarı verirlərdi? Cəmiyyətin hər halda... Cəmiyyətin əhval rüyası başqaydı. Cəmiyyətin əhval rüyası başqaydı. Yəni o mənada cəmiyyətin iradəsi çox mühümdür. Cəmiyyətin iradəsi sabah olacaqsa, cəmiyyətin iradəsi siyasi çözümü də gətirəcək. Hərbi çözümü isə hərbi çözümü də gətirəcək. Biz bəzən belə bir fikir formalaşdı ki, güya ki, kimsə bu... Məsələn, mən bu humanizm bilirsiniz, belə bir mübahisə çıxdı. Humanistlər, antihumanistlər, pasifist falan. Açıq deyim, məsələn, mən şəxsi olaraq mən özümü nə pasifist hesab eləmirəm. Yəni, sabah əgər real şəkildə elan olunursa ki, biz artıq hərbi şeyə keçirik. Vəziyyətə. Vəziyyətə keçirik. Təbii ki, hərbi vətəndaşı, ölkənin vətəndaşı, mənim də ötəliklərim var. Mən o şərtlərə uyacam. Gedib döyüşmə imkanım nə qədərdir? Sağlamlıq və yaxud hərbi bacarıq cəhətlər nə qədərdir? Bu tamam başqa məsələdir. Amma orada bir hərbi şərait olacaqsa, hərbi şey olacaqsa, ya ölüm, ya qalım məsələsi olacaqsa, təbii ki, hər kəs o situasiyaya uyacaq. Yəni, biz bu ölkədə qanunlar, biz bugün qanunlarla yaşamırıq mı? Mən Azərbaycanda bugün, hər nə qədər tutaq ki, siyasi sistemi bəyənməsəm də, Azərbaycan qanunlarla maksimum yaşamağa çalışıram. Çünki biz bu qanunlardan kənara çıxmırıq ki, biz qanunlara qarşıysa, əgər bu cürdə belə bir addım atılacaqsa, onda da yenə addımlarımızı ona görə atacaq. Bu öz yerində. Amma məsələ burasındadır ki, ilk növbədə cəmiyyətlərin iradəsi masanın üzərində olmalıdır. Cəmiyyətlərin iradəsi üstün olmalıdır. O zaman cəmiyyətlərin iradəsini ifadə eləyən sistemlər hansı qərarı verəcəksə, o qərar ətrafında şübhə dalğası olmayacaq. O da artıq orada insanlar nə baş verir, niyə baş verir, nə üçün baş verir suallarının cavabını axtarmayacaq və artıq necə ki, indi bu son artıq hələ çox keçməyib. Bir həftə 10 gün keçib, amma bir həftə 10 gündə belə artıq cəmiyyətin beynində çox ciddi. O eyforiyadan tədricən ayılma və soruşma. Artıq mərəzi başlayıb. Nə baş verirdi? Niyə baş verdi? Nə üçün baş verdi? Bu, gələcəkdə nə vədidir? Artıq adamlar soruşurlar bunu. İndi də bəzi söhbətlər atılır ortaya. Çox güman ki, elə həmin adamların sorğularına həm də bir cavabdır. 5-6 rayonun qaytarılması söhbəti, yenə çıxıb ortalığa və danışıqlar 5 rayon yaxın vaxtlarda bizdə olacaq kimi söhbətlər gəzir. Yəni, inandırıcı gəlirmi sizə, Elnur Bey? Əslində, o yeni bir şey deyil, o çoxdan müzakirə olunan bir məsələdir, amma... Bütün prinsiplərdə, bütün məsələlərdə olur. Bir şey deyək, məsələn, mən təbii ki, bu mövzuda sadə bir vətəndaş nə qədər məlumatdırsa, biz bir o qədər məlumatdırıq. Tam təsəvvür. Amma mənim sadəcə inandım bundan ibarətdir. Mən Rusiyanın təklif etdiyi, israr etdiyi heç bir çözümün nə ədalətli olacağını düşünmürəm, nə daimi olacağını düşünmürəm. Gəlin, açıq danışaq. Əgər söhbət ondan gedirsə ki, Azərbaycana Rus sülh məramlıları, belə deyək, obrazlı deyək də, Qırmızı Ordu bu dəfə Rus sülh məramlıları libasında bunu Azərbaycan coğrafiyasında yerləşdirməkdirsə bunun məqsədi, ki artıq get-gedə daha çox insan buna inanır. O zaman 5 rayonun müqabilində Qarabağın taliyinin Abxaziya və digər Cənubi Asetiyadan fərqli olacağına inanmaq çətindir. Yəni, əgər bugün, belə deyək, indi daha çox insan belə düşünür ki, Rusiya Qırmızı Ordunu Azərbaycana gətirməyin yeni bir metodunu müəyyənləşdirib. Yəni, tutaq ki, Rus sülh məramlıları əynində, üzərində sülh məramlı geyimi
Ama arkasında, mahiyetinde Rus koşunu. Bu ne kadar doğrudu, doğru değil bunu zaman gösterecek. Ama cemiyet ayık olmalıdır. Ve Rusya'nın da bu münakşeyle bağlı adaletli çözüm getireceğini düşünmek olmaz. Rusya'nın böyle bir təcrübəsi yoxdur. Rusya'nın böyle bir təcrübəsi yoxdur. Ki, evvel Rusya'nın tek Azerbaycan'la bağlı yox. Yani Rusya'nın heç bir münakişenin ədalətli şekilde həll etmə təcrübəsi, yanaşması ve niyeti indiyə kimi ne görünüb, ne bilinir. Kemran Bey, bir məqamı da deyim. Buyurun. Təkcə biz Qarabağ məsələsindən danışırıq. Bəli. Ama Qarabağ məsələsini sadəcə olaraq Qarabağ məsələsi kimi anlamaq lazım deyil. Qarabağ SSR ərazisindəki bütün o keçmiş SSR ərazisindəki bütün münaqişələrin nə üçün niyə yaradıldığını hər kəs bilir, hamımız bilirik. Birincisi Qarabağ mənə gəlir ki əvvəl Gürcüstandan başladılar bu Abxaziya, Cənubi Osetiya. O şeyi həll elədilər. O şəkildə həll elədilər. Bu bunun təkrarıdır və bundan sonraki münaqişələr üçün də artıq Qarabağın taleyi necə olacaqsa bir şey barometr olacaq. Göstərici olacaq. İki, biz Rusiyanın Azərbaycanda münaqişə həll eləmək, mübahisəli torpaq həll eləmək şeyinin bir dəfə şahidi olmuşuq. 23-cü ildə bunu necə həll eləyiblər, biz hamımız bilirik. Bəli. 1923-cü. Bilin, nə qədər o dırnaq arası ədalətdir, nə qədər vicdanını həll elədiklərini bilirik. Azərbaycan nə qədər torpağını itirib tarixi torpaq. Əlbəttə, Azərbaycanın çox indiki ərazi, işğal olmuş ərazilərindən səhv eləməsi artıqdır. Yəni, Xalq Cümhuriyyəti təhvil veriləndə 116 min kvadrat kilometridir. Artıq həmin o hadisələrdən sonra 86 min kvadrat kilometrə qədər gəldi, gerilədi. Yəni biz bunu təcrübədə yaşamışıq, tariximizdə yaşamışıq. Bəs bu iki səbəbə görə, yəni həm Cənubi Osetiya, Abxaziya o nümunədən çıxış eləsək, həm də sırf Azərbaycanın öz təcrübəsindən çıxış eləsək, Zəngəzur, Dərələyəz, Göyçə bu təcrübədən çıxış eləsək, Rusiyanın Qarabağ məsələsində nə cür ədalət gətirə biləcəyini artıq təsəvvür eləmək o qədər çətin deyil. Ona görə də mən deyəcək ki, cəmiyyət ayıq olmalıdır. Burada bir düşüncəmi də bölüşüm. Mənə gəlir ki, qarşıdakı müəyyən bir dövrdən sonra artıq biz yenidən cəmiyyət üzərindəki siyasi baskıların xeyli artacağını şahid olacaq. Buradakı Azərbaycanda mənə gəlir ki, Moskvada bir narahatçılıq olacaq. Anti-Rus ovqatını xeyli gücləndi cəmiyyətdə. Və bunu bunun önünə keçmək. Amma əksinə deyirlər ki, cəmiyyətə qarşı hakimiyyətdə son vaxtlar bir yumşalma hissi olunur. Bu Azərbaycan hakimiyyətinin həm də Qərblə yaxınlaşmasından sonra belə deyək, körpülərin yenidən salınmasından sonra bir qədər yumşalmanın hissi olunması. Mən tam əksini düşünürəm. Mən bu hadisələrin özü ilə bir repressiv dalga da gətirəcəyini düşünürəm. Aha, hətta. Çünki bilirsiniz, aktiv cəmiyyət, indi bir şey deyək də, təbii ki, bu bir eyforik bir dalga oldu, aşırı oldu. Yəni, etiraf eləyək, çox hədsiz aşırı oldu. Hətta heç 41-45-də mənim Sovet cəmiyyətində Stalin bu cür eyforiya yarada, cəmiyyətdə bu şeyi yarada bilməmişdi. Hər bir şeyə rəğmən cəmiyyətin sağlam olunduğu, cəmiyyətin belə deyək, həssas olduğu bir mövzuda göründü. Cəmiyyətdə biraz tərpəniş yarandı. Bəli. Biraz dalğalanma yarandı, mənə elə gəlir ki. Bütün yanlış və doğru tərəflərindən bir yerdə bir dalğalanma oldu. Mən inanmıram ki, bu dalğalanma arzu edilən olsun. Hakimiyyət üçün. Mən tam əksinə hadisələrin növbəti gedişatında yenidən geriyə doğru addımların atılacağını düşünürəm, amma hər şeyə rəğmən yəni biz bununla cəmiyyətin istəyini öldürmək olur mu? İstəyi öldürmək olur. İllər göstərir ki,
olmur. Yani iller göstermiş. Yine de bu neçə illərdir bu siyaset geçse de özünüz dediniz ki bir Rusya anti-Rusya meyilləri ortaya çıxdı. Hamının anti-Rus olduğu ortaya çıxdı. Böyük ölçüdə bəli, o ortaya çıxdı. Cəmiyyət təbii ki, bilirsiniz, cəmiyyət, biz bilirsiniz, xalq təslim olmur. Xalq təslim olmur. Əlbəttə, xalq 9 milyonun bütün hamısının dünyayı. Xalqın bir onurğası olur. Bəli. Və o onurğa zaman zaman reaksiya göstərir. Yəni, bunu başqa cür şəkillərdə, onsuz da illərin təcrübəsi göstərir ki, bir dəfəli yox etmək, sıradan çıxartmaq mümkün deyil. Amma mən əminəm ki, onsuz da mümkün deyil bu cür idarə etmələr üçün. Başqa cür də mümkün deyil. Amma mən yəni Azərbaycan cəmiyyətinin ən həssas bundan sonra ayıq olduğu dönəmlər başlayır. Bu da bir təcrübə idi. Bizim aprelin əvvəllərində yaşadıqlarımız da bir təcrübə idi. O təcrübəni yaxşı-yaxşı yadda saxlamaq və gələcəkdə o təcrübəyə ciddi şəkildə istinad eləmək lazımdır. Təşəkkürüm bildirəm. Sağ olun. Gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün. Aktual verilişinin bugünkü qonağı yazar, publisist Elnur Aslanbəyli idi. Biz burada yekunlaşdırırıq. Növbəti görüşlərə dək salamat qalın.